Qarabağ Əlil Döyüşçüləri Futbol Federasiyası 2019-2020-ci ildə keçiriləcək Avropa Ligasına hazırlaşır. Bu məqsədlə, federasiyaya daxil olan komanda arasında yarışlar keçiriləcək. Hazırda amputant futbolçular təlim məşq toplantısına start verib. Qarabağ Əlil Döyüşçüləri Futbol Federasiyasının prezidenti Rövşən Quliyev Azərbaycan komandasının yaranma tarixindən, fəaliyyətindən, qazandığı uğurlardan və ölkəmizdə bu idman növünə olan maraq və yaradılan şəraitdən danışıb. 2020-ci il Avropa çempionatına hazırlıq mərhələsindəyik. Ona görə də bu Avroliqanı keçirməliyik ki, 2020-ci il Avropa çempionatında layiqincə iştirak edə bilək. Hal-hazırda bizim 7 komandamız fəaliyyətdədir. Xüsusilə nəzərinizə çatdırım ki, mart ayında bizim ulu öndərimizin adına kubok yarışımız keçiriləcək. O qalib gələn komanda ulu öndərimizin adına tərtib edəcəyimiz kubokla tərtib ediləcəkdir. Federasiyadan bildirilib ki, qısa vaxt ərzində ilk olaraq əlil döyüşçülərdən ibarət Qarabağ futbol komandası yaradıldı. Ardınca bölgələrdə yaradılan Abşeron, Sumqayıt, Gəncə, Kəpəz və Tovuz komandaları formalaşıb. Komandalar arasında keçiriləcək yarışların vaxtı da müəyyənləşib. Azərbaycanda da ilk dəfə olaraq Azərbaycan 2020 amputant futbol liqası təşkil olunacaq. Liqa Abşeron rayonunda Gəncə, Tovuz və Qazax bölgələrində keçiriləcək. Burada məqsədimiz ölkəmizin regionlandırılan əlilləri bu işə cəlb edərək onların sosial rifahını qaldırmaq, reabilitasiyasını, idman sahəsində fəaliyyətini göstərməkdir. Xüsusilə vurğulayaq ki, Qarabağ Əlil Döyüşçüləri Futbol Federasiyası Dünya və Avropa Futbol Amputant Federasiyalarının rəhbərliyi ilə görüşdə Azərbaycan komandasının Dünya 2020 çempionatında iştirakı və ölkəmizdə uşaq amputant futbolunun inkişafı məsələləri müzakirə olunub. Biz bölgələrdə Rövşən müəllimlə tədbirlər keçirdirik, Rövşən müəllim onlara tapşırıqlar qoyur və bu tapşırıqlar əsasında da Avropa artıq bizdən tələb edir ki, sizin komandalar ölkə daxili çempionatlar keçirsin və bu qazilərimiz, ümumi əlillərimiz bizimlə birlikdə, dövlət rəhbəri ilə birlikdə, müstəqil Azərbaycanın formalaşmasında, inkişafında öz xidmətlərini davam etməkdədirlər. Və bu da birinci xanımın, bizim ölkənin birinci vitse prezidentinin əlillər üçün yaratdığı şəraitdir. Elvin Qudratov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.